Salam əzizləyicilər. Bu gün ağırlıq qüvvəsi ümumdünya cazibə qanununa aid olan testləri izah edəcəm. İlk olaraq ümumdünya cazibə qanunu başlığı ilə başlayırıq. Birinci sual. Ümumdünya cazibə qanunun düsturu hansıdır? İfadə belədir ki, iki cisim bir-birinə kütlələri hasilə düz, aralarındakı məsafənin kvadratı ilə tərs mütənasib olan qüvvə ilə təsir edir. Yəni, F bərabərdir J, M1, M2 bölək R kvadratıdır. Buradakı J-də gravitasiya sabitidir. İkinci sualda verilmiş iki cisim arasında məsafəni 3 dəfə azaltdıqda onlar arasında gravitasiya qüvvəsinin qiyməti necə dəyişər? F-in düsturunu yazsaq, yəni ümumdünya cazibə qanunu J, M1, M2 bölək R kvadratıdır. Yəni məsafədən tərs kvadratik asılıdır. Ona görə də məsafəni 3 dəfə azaltdıqda 3-ün kvadratı dəfə, 9 dəfə artar. Üçüncü sualda verilmiş iki cisim arasındakı məsafəni 2 dəfə artırdıqda, burada da məsafə 2 dəfə artır. O zaman R kvadratından tərs mütənasib olduğuna görə, yəni F 1 bölünsün R kvadratı ilə mütənasibdir. 2-nin kvadratı verir 4, 4 dəfə azalar. Fikir verdinizsə, R azalanda F artdı kvadratı dəfə, R artdıqda isə kvadratı dəfə azalır. Dördüncü sual. Gravitasiya sabiti hansı ifadə ilə təyin edilir? Öncə ümumdünya cazibə qanunu yazsaq, J, M1, M2 bölək R kvadratıdır. Bu ifadədən tapmaq üçün J, M1, M2-ni bir yerdə nəzərdə götürür. FR kvadratını isə bir yerdə tənasib kimi. O zaman belə alırıq ki, F vurulsun R kvadratı bərabərdir. J, M1 vuraq M2. Buradan J-ni tapanda FR kvadratı bölünsün M1 vuraq M2. Yəni B variantı. Sonra 5-ci suala baxırıq. İki cisim arasında məsafəni 2 dəfə azaltdıqda onlar arasında gravitasiya cazibə qüvvəsi necə dəyişər? Məsafəni 2 dəfə azaldanda kvadratı dəfə artar. 4 dəfə artar. 6-cı sual. İki maddi nöqtə arasında məsafəni 4 dəfə artırdıqda bu dəfə də cazibə qüvvəsi 16 dəfə azalar. Çünki məsafədən tərs kvadratik asılıdır. 7. İki maddi nöqtə arasında məsafəni 5 dəfə azaltdıqda qüvvə 25 dəfə artar. Yenə fikir verdinizsə, məsafə azaldığına görə qüvvəni artır. Çünki tərs kvadratik asılıdır. 8-ə baxsaq. İki cisim hər birinin kütləsini 2 dəfə artırıb, məsafəni 2 dəfə azaltdıqda. Bu digərlərinə görə biraz fərqlidir. F'in düsturunu yazsaq, F bərabərdir J, M1, M2 bölək R kvadratıdır. Burada ikincini, F2-ni tapanda J-ni yazıram. Hər birinin kütləsini 2 dəfə artırdığına görə yazırıq 2M1 vurulsun 2M2. Yəni hər ikisini 2 dəfə artırdıq. Məsafəni də 2 dəfə azaltdıqsa olur R bölünsün 2-nin kvadratı. Buradan da bizə verəcək. R bölünsün 2 bizə verəcək R kvadratı bölünsün 4. 4 qalxır yuxarı olur 8 vurulsun J M1 M2 bölək R kvadratı. Fikir verdinizsə 8 dəfə artdı. Yəni D variantıdır. Ya da şifahi olaraq belə götürə bilərsiniz. Hər birinin kütləsi 2 dəfə artdığına görə 2 vur 2 4 dəfə buradan artdı. Məsafə də 2 dəfə azaldığına görə kvadratı dəfə. 4 dəfə də buradan. Yəni, özür istəyirəm, burada hesablama səhvi oldu. 2 vur 2, əlavə olaraq 4-ə vuranda 16 verir. Yəni, 16 dəfə artdı. 4 dəfə kütlənin artmağına görə, çünki M1 vuraq M2-dir. 4 dəfə də, deməli, məsafənin azalmasına görə. Qüvvə 16 dəfə artacaq. 10-cu sual. Gravitasiya sabitinin vahidi hansıdır? Gravitasiya sabiti J bərabərdir. Düz durun yazmışdır. Fr kvadratı bölünsün M1 vuraq M2-dir. Buradan F-in yerinə yazırıq Newton vurulsun metrin kvadratı. Məsafə metrdir. Bölünsün kiloqramın kvadratına. Sonra Newtonun burada da yazılışı budur. Newton vuraq metrin kvadratı bölək kiloqramın kvadratına. 11-də isə artıq əsas vahidlərlə yazılışını istəyir.
Buradan görürsün Newton vurak metrin bölü kilogramın kvadratıdır. Newton'un yerine yazırıq kilogram metr bölü saniye kvadratı. Vurulsun metrin kvadratı bölü kilogramın kvadratı. Kilogramlardan biri ixtisarcı edir. Olur metr kubu bölü kilogram vurak saniye kvadratı. Metr kubu bölü kilogram vurak saniye kvadratı. Sonra 13. suala bakırıq. İki cisim arasında məsafəni 2 dəfə artırdıqda, onlar arasında cazibə qüvvəsi 3 N azalarsa, cisimlər arasında cazibə qüvvəsinin əvvəlki qiymətini hesablayın. Ümumdünya cazibə qanunu düsturun yazsaq, M1, M2 bölü R kvadratıdır. Düsturdan görürük ki, məsafədən tərs kvadratik asılıdır. Yəni, biz məsafəni 2 dəfə artıranda qüvvə 4 dəfə azalar. Və yaxud da ki, F1 bölünsün F2 bərabərdir. R2 bölünsün R1'in kvadratı. Yəni tərs kvadratik asılıdır. 2 dəfə artdığına görə R2 bölü R1 bizə verəcək 2, kvadratı da verir 4. Yəni buradan alırıq ki, F1 bərabərdir 4 F2'ye. Digər tərəfdən deyir ki, qüvvə 3 azalıb. Yəni F2 bərabərdir F1 çıxılsın 3'dür. Əvəzləmənə aparsaq, F1 bərabərdir 4 vuraq, F1 çıxaq 3. Buradan da hesaplayanda bu F1 bərabərdir. 4F1 çıxılsın 12. 3F1 bərabərdir 12. F1 bərabərdir 4 Newton. Deməli, başlanğıcda qüvvənin qiyməti 4 Newton olmuşdur. Sonra 3 Newton azalanda 1 qalır. 4-ü də 1-ə böləndə 4 verir. Yəni, həqiqətən də 4 dəfə azalır. Yenə qeyd edirəm, ümumdünya cazibə qanununa görə F-R'dən tərs kvadratikdir. Ona görə F1 bölü F2-ni yazdıq. R2 bölü R1'in kvadratı. Məsafə 2 dəfə artdığına görə R2 bərabərdir 2R1'dir. Yəni burada nəzər alsa 2R1'i R1'ə böləndə 2 qalır. 2'nin də kvadratı 4'dür. Sonra bu əvəzləmədən aldıq ki F1 bərabərdir 4F2 və qüvvə də 3 azaldığına görə F2 bərabərdir F1 çıxaq 3'ü yerinə yazdıq. 13-cü sual. 13 bölmənin ən maraqlı suallarından biridir. Bir-birinə toxunan R radiusu 2 polad kürə arasındakı cazibə qüvvəsi F-dir. Hər birinin radiusu 2 R olan polad kürələri bir-birinə toxunduqda onlar arasında qravitasiya cazibə qüvvəsi nə qədər olar? Bunun həlli biraz uzun olduğuna görə ümumi lövhədə edin bunu. Deməli, 13-cü sualdır. İlk olaraq 2 dənə R radiuslu polad kürədir. Bunlar arasındakı məsafə, mərkəzlər arasındakı məsafə 2 R'dir. Və kürənin həcm düsturun və ya düsturun yazsaq 3'də 4 pi r kubudur. Kütləsin yazsaq m bərabərdir 3'də 4 pi r kubu rho. Aralarındakı məsafə 2 R'dir. Birincinin kütləsi m1, ikincinin kütləsi m2. Çünki ikisində də radius R'dir. O zaman birinci üçün F1 bərabərdir. J, M1, M2 bölək 2 R'in kvadratı, yəni 4 R kvadratı. Bu da şərtdə verib ki, F'ə bərabər. Sonra 2 dənə 2 R radiuslu polad kürə götürək. Bu dəfə bunların mərkəzləri arasındakı məsafə olacaq 4 R. Çünki hər birinin radiusu 2 R'dir. 2 R burada. Digər tərəfdən düsturdan görürük ki, kütlə radiusdan kubik asılıdır. Yəni, radius 2 dəfə artanda kütlə 8 dəfə artır. Ona görə burada M1 bərabərdir 8M, M2 də bərabərdir 8M yazacaq. Burada M1-i M, M2-ni M götürə bilərik. Yenə deyirəm, kütlənin düsturun yazanda 3'də 4 pi r kubu rho'dur. Yəni, radius 2 dəfə artanda kütlə 8 dəfə artır. O zaman ikinci halda F2-ni hesablasaq. F2 bərabərdir. J, M1-in yerinə yazırıq 8M, vurulsun 8M, yəni M2. 4 r mərkəzlər arasında məsafədir, kvadratı verir 16 r kvadratı. Burada 8 ilə 16-nı 4-ə ixtisar aparsaq, məxrəcdə 4 qalır, sürətdə 2 qalır. 2 dəfə 8-in verir 16. 16-nı kənarda yazıram. J
M1 vuraq M2. Burada M1, M2 nəzərə alaq. M1, M2 bölünsün 4 R kvadrat. 4-ü kənarda ona görə saxladım ki, buradan ifadədən görürük ki, J1, M2 bölək 4 R kvadratı bizə F-i verir. Bir tək 16-ya vurulub, yəni olur 16 F. Yenə qeyd edirəm. Hər birinin radiusu 2 dəfə artdığına görə kütlələri 8 dəfə artır. Əlavə olaraq məsafəni nəzərə alsaq, məsafə burada 2 dəfə artıb. Birinci şəkildə məsafə 2 R idi, ikincidə isə 4 R idi və hər birində kütləsi 8 dəfə artıb. Ona görə 8-i 8-ə vururuq, 64. Məsafə də 2 dəfə artdığına görə 2-nin kvadratı 4 edir, 64 də 4-ə böləndə verir 16. 16 F. On dörddə isə artıq R bölükü olan polad kürələr bir-birinə toxunduqda aralarındakı qravitasiya cazibə qüvvəsi nə qədər olur? Yenə R radiuslar toxunduqda, burada şəkilini çəksək, R radiuslar olanda mərkəzlər arasında məsafə olur 2 R. Ona görə F1-i yazırıq. J, M1, M2 bölə R, 2 R-in kvadratı 4 R kvadratı. Bu F-ə bərabərdir. R bölükü olanda, yəni radius 2 dəfə azalınır, kütlə 8 dəfə azalınır, kubu dəfə. Ona görə də F2-ni yazanda yazırıq J, M1-in yerinə yazırıq M1 böl 8, vurulsun M2 böl 8. Əlavə olaraq, R bölükü ilə R bölükünü toplayanda, burada məsafə olacaq R, bölünsün R kvadrat. İfadəyə baxsaq, olacaq J, M1, M2 bölünsün 64 R kvadratı. Fikir verirsə, birinci düsturda 4 var idi məxrəsdə, ikinci də 64 var. Deməli, F bölünsün 16. 16 dəfə azalır. On üçdə 16 dəfə artdı, 16 F oldu. 14-də isə 16 dəfə azaldı. Yenə qeyd edirəm, kürən məsələsində kürənin kütlə düsturu nəzərə alın. Yəni, M bərabərdir Rho V. Bu da verir 3-də 4 PR kubu Rho. Yəni, əgər radius 2 dəfə artarsa, kütlə 2-nin kubu dəfə, 8 dəfə artar. Keçək ikinci başlığa. Ağırlıq qüvvəsi, qravitasiyasının intensivliyi, səbirşümə təmsili. Birinci sual. F ağırlıq bölə M ifadəsi hansı fiziki qiymət təyin edilir? Bu, qravitasiyasının intensivliyidir, yəni J bərabərdir, F ağırlıq bölünsün M-dir. Ağırlıq qüvvəsi bölünsün kütlədir. İkinci sualda F ağırlıq bölə J, burada da kütlədir. Çünki F ağırlığının ifadəsini yazsaq, bu MJ ifadəsidir. MJ-dən M-i tapanda F ağırlıq bölə J alır. 3. Ağırlıq qüvvəsi hansı cihazla ölçülür? Qüvvələrin hər biri dinamometrlə ölçülür. Dördüncü sual. Yer səthinin A nöqtəsindəki cismə təsirin ağırlıq qüvvəsi istiqamətini göstərir. Ağırlıq qüvvəsi həmişə yerin mərkəzinə doğru yönəlir. Yəni, burada da 4-dür cavab. İstiqamət aşağı olur, amma burada yer kürəsinin verdiyinə görə yerin mərkəzinə doğru aşağı götürür. Biz yer səthində olanda aşağı istiqamətdə götürürük. Sonra 5-ci sual. Yer səthinin A nöqtəsindəki cismə təsirin ağırlıq qüvvəsi istiqaməti yenə yerin mərkəzinə doğru götürəcək, yəni 2-dir. Sonra 6-cı sual. Planetin səthindən H hündürlükdə ağırlıq qüvvəsinin hansı ifadəyə təyin edilir? Ağırlıq qüvvəsinin düsturunu yazsaq, F ağırlıq bərabərdir MJ. Burada da H-ı nəzərə alanda J H nəzərə alınır. Onda olur J M vurulsun M, R üstə gəl H-ın kvadratı. Yəni, B variantıdır. 7-də. Hansı düstur səbirşümə tərzinin planetin səthində hesablanan H hündürlüyündə asılığı ifadə edir? Bu, JH-ın düsturudur. Dərs izahında da qeyd edirəmişəm. J, M bölək, R üstə gəl H-ın kvadratıdır. D variantıdır. 8. MJ ifadəsi hansı fiziki kəmiyyət təyin edilir? Ağırlıq qüvvəsi.
9. J'in bölü yer üstü gəl H'ın kvadratı. Bu yer H'ın dürlüyündə sərbəstləşmə təcilinin qiymətidir. 10. J'in bölü R kvadratı. Bu da sərbəstləşmə təcili və yaxud qravitasiya sayısının yer səthində sərbəstləşmə təcilidir. Beybəndi. Buradakı böyüyüm yerin kütləsi. R isə yerin radiusudur. 11-ci sual. Gravitasiya sayısının intensivliyinin vahidi. J'nin vahidini tapmaq üçün F bölünsün M yazırıq. Yəni Newton bölü kilogram. Bu da verir metr bölü saniyə kvadratı. Sərbəst düşmə təcili. Və təcilin vahidi ilə eynidir. 12. Gravitasiyasının intensivliyinin vahidi. Newton bölünsün kilogramdır. Yəni F bölünsün M'ə görə. D variantıdır. 13-cü sual. Ədədi qiymətcə gravitasiya sayısına vahid kütləli maddi nöqtəyə təsir edən cazibə qüvvəsinə bərabər olan fiziki kəmiyyət. Yəni, M bərabərdir 1 kilogram olduqda, F ağırlıq bərabərdir MJ-dən, M-in yerinə bir qoyanda J alırıq. Bu da verir gravitasiya sayısının intensivliyi. Elə gravitasiya sayısının intensivliyinin mənası da vahid kütləli cismə təsir edən cazibə qüvvəsidir. 14. Hansı nöqtədə yerin gravitasiyasının intensivliyi ən kiçikdir? İntensivlik yerdən uzaqlaşdıqca azalır. Çünki JH bərabərdir. J-in bölək R üstə gəl H-ın kvadratıdır. Və yaxud gravitasiyasının mənbəyi kütlədir. Ona görə kütlədən nə qədər uzaqda olarsa, gravitasiyası o qədər kiçik olar. Burada ən kiçik olan 5-dir. 15-də isə deyir ki, ən böyükdür. Ən böyük olansa ən yaxın olandır, yəni G variantıdır. 16. Gravitasiyasının sınaq cisminə göstərdiyi təsir qüvvəsinin bu cismin kütləsinə nisbətinə bərabər olan kəmiyyəti. Yəni F bölünsün M bizə J-ni verir. Gravitasiyasının intensivliyi. 17. Cismə təsir ağırlıq qüvvəsinin onun kütləsinə əlaqəsi düz mütənasibdir. F ağırlıq bərabərdir MJ-dir. 18. Cismə təsirin ağırlıq qüvvəsi yer səthində olan hündürlükdən asılı qrafik. Aha, burada isə artıq F ağırlıq H yazsaq olur. J M vurab böyüyüm. R üstə gəl H-ın kvadratı. Yəni, müəyyən qiymətdən başlayıb azalır. C variantıdır. 19. Sərbəstləşmə təcilinin yer səthində olan hündürlükdən asılı qrafik. Bu da B variantıdır. J H-ı yazsaq, J M bölək. R üstə gəl H-ın kvadratı. Yəni, yerdəki J0 qiymətindən başlayır və azalır. 20-ci sual. Ağırlıq qüvvəsinin yer səthində olan hündürlükdən asılı qrafik vermişdir. Qrafikin A nöqtəsinə uyğun ağırlıq qüvvəsini hesablayın. Buradakı məsafəyə baxırıq 2R-dir. 2R olanda 9 dəfə azalır. Çünki F ağırlığın düsturu J, M vuraq böyüyüm, R üstə gəl H-ın kvadratıdır. Yəni, H bərabərdir 2R olsa, burada nəzər alsaq, olur J, M bölək, R-in üstə 2R yanda 3R kvadratı, 9R kvadratı. 9 dəfə azalır. Ona görə də A nöqtəsində ağırlıq qüvvəsini tapanda, 180-i böləcəyin 9-a, bu da bərabərdir 20 Newton. 21-ci sual. 5 yer radiusuna bərabər olan hündürlükdə. Yəni, H bərabərdir 5R olanda sərbəstləşmə təcili qiyməti neçə dəfə azalar? Üzərinə 1 gəlirik, çünki düsturda J-in bölək, bu böyük M-dir. R üstə gəl H-ın kvadratıdır. Olacaq J-in bölək. R üstə gəl 5R-in kvadratı. Bu da verir J-in bölək 36 R kvadratı. Normalda J-nin düsturu J-in bölək R kvadratı. Bu ifadədən görürük ki, 36 dəfə azalır. Ümumilikdə isə sizə verilən məsafənin üzərinə 1 gəlib kvadratı dəfə azaldırsınız. Məsələn, 22-də 2 yer radiusu dediyinə görə 2-nin üzərinə 1 gəlirik, 3 kvadratı 9 dəfə azalır. 24. Yer səthindən hansı nöqtədə cismə təsirin ağırlıq qüvvəsi onun yer səthindəki qiymətindən 9 dəfə azdır. 9 dəfə azdırsa bu 2R deməkdir. Çünki 2R olanda üzərinə 1 gəlir. 3 kvadratı verir 9.
25. Yer səthindən hansı hündürlükdə cisim ətrafının ağırlıq qüvvəsi yer səthindəkindən 4 dəfə azdır? 4 dəfə olanda R hündürlüyüdür. Çünki yazırıq R üstəgəl H-ın kvadratı bərabərdir 4 R kvadratı. Hər tərəfdən kök alsaq R üstəgəl H bərabərdir 2 R-ə, H da bərabərdir R. 26. Yer səthindən hansı hündürlükdə cisim ətrafının ağırlıq qüvvəsi onun yer səthindəki qiymətindən 25 dəfə azdır. 25 dəfə az olduğuna görə, ona görə əslində burada şifahi olaraq taparıq 4 R-dir. Çünki 4-ün üzərinə 1 gələndə 5 R, kvadratı 25. Ya da düsturla yazsaq, R üstəgəl H-ın kvadratı bərabərdir 25 R kvadratıdır. Yenə hər tərəfdən kök alsaq, R üstəgəl H bərabərdir 5 R, H da bərabərdir 4 R. Ümumilikdə, ağırlıqda və sərişmə təcrübəsində məsafə verəndə üzərinə 1 gəlib, yəni radiusun neçə mislidirsə, üzərinə 1 gəlib kvadratı dəfə azaldırır. 27. Cisim yer səthindən 2 R yer hündürlüyündədir. Ona təsirən ağırlıq qüvvəsi necə dəyişər? Qaldırdıqda 2-nin üzərinə 1 gəlir. 3, yəni R üstəgəl H-ın kvadratı dəfə azalacaq. R üstəgəl 2 R-in kvadratı, bu da verir 9 R kvadratı. 9 dəfə azalar. 28. Cisim yer səthindən 3 R hündürlüyünə qaldırdıqda 3 olanda üzərinə 1 gəlir. 3 R üstəgəl R kvadratı, bu da 4 R 4 R-dir, kvadratı verir 16 R kvadratı. 16 dəfə azalar. 29. Cisim yer səthindən hansı hündürlüyə qaldırmaq lazımdır ki, sərişmə təcili 2 dəfə azalsın. 2 dəfə azalmasını yazmaq üçün yazırıq R plus H-ın kvadratı bərabərdir 2 R kvadratına. Hər tərəfdən kök alsaq, alırıq ki, R plus H bərabərdir R kök altda 2. Buradan H-ı tapanda H bərabərdir R kök altda 2 çıxılsın R. R-i mötəzə xaricdən çıxaranda kök altda 2 çıxılsın 1. A variantıdır. 30-da cisimi yer səthindən hansı hündürlüyə qaldırmaq lazımdır ki, sərişmə təcili 3 dəfə azalsın. 3 dəfə azalmaq üçün yazırıq R plus H-ın kvadratı bərabərdir 3 R kvadratına, yəni məxrəc 3 dəfə artıb. Bu yazdığım ifadələr məxrəcli olan ifadələrdir. Buradan da hər tərəfdən kök alsaq, R üstəgəl H bərabərdir kök altda 3 R. H-ı tapanda R-i çıxardırıq mötərizə xaricinə, kök altda 3 çıxılsın 1. D variantı. 31. Yer səthinə yaxınlığında qravitasiyasının intensivliyi 10-dur. Yer səthindən 4 R məsafədə qravitasiyasının intensivliyi nəyə bərabərdir? 4 R məsafədə 4-ün üzərinə 1 gəlib 5, 25 dəfə azalır. Yəni GH-ı yazanda GH bərabərdir GM bölək R üstəgəl H-ın kvadratı. Burada da 4 R yazanda verir GM bölək 25 R kvadratı. GM bölək R kvadratı 10-a bərabərdir. Bu verilib. Onu da bölürük 25-ə. Bu da verir 0,10-da 4. D variantı. 32-ci suala baxsaq. İpa bağlanmış 10 kilogram kütləcim. Şagil yuxarı yönəlmiş 2 təcrübə çətdirir. Hərəkət zamanı cisim ətrafının ağırlıq qüvvəsi modulu nəyə bərabərdir? Ağırlıq qüvvəsi bütün hallarda MJ düsturu ilə tapılır. Yəni 10 vurulsun, 10 bərabərdir 100 N. Burada ipin gərilmə qüvvəsi dəyişəcək, amma gərilmənin dəyişmə səbəbi çəkidir. Bizdən isə sırf ağırlıq qüvvəsini soruşur. Yəni yer səthi yaxınlığında ağırlıq qüvvəsi MJ düsturu ilə hesablanır. 33. Yer səthinə hansı hündürlükdə 10 kilogram kütləli cismə təsir edən ağırlıq qüvvəsi 25 N olar. Öncə ağırlıq qüvvəsinin neçə dəfə azaldığına baxaq. Ev ağırlığın normal düsturu MJ-dir. Yəni 10 vuraq 10 bərabərdir 100. Buradan baxırıq ki, 25 dəfə azalıb. 25 dəfə azaldığına görə, üzr istəyirəm, 25 N-dur. Deməli, 4 dəfə azalıb. Onda yazırıq, R üstəgəl H-ın kvadratı bərabərdir 4 R kvadratına. 4-ü hardan tapdıq? 100-ü 25-ə bölərəm.
Buradan da her tərəfdən kök alsaq, R üstə gəl, H bərabərdir 2R'dir. Buradan alırıq, H bərabərdir R. 4 dəfə azalıbsa, bu elə yerin radiusuna bərabər olan məsafədir. Yəni, cavab 6400 kilometrdir. Yebəndir. 34. Yer səthində olan hündürlükdən asılı qravitasiyasının intensivliyinin yer səthində olan hündürlükdən asılı qrafik verilib. Qrafik A nöqtəsinə uyğun intensivliyin qiymətini tapır. Sizə dediyim qayda ilə gəlsək, burada 2R verilib. O zaman yazırıq G0 bölək 2R üstə gəl R-in kvadratı, yəni H2R götürdük. Bu da verir G0 bölək 9. 2R olanda üzərinə 1 gəlir, 3 eləyir, kvadratı 9. 9 dəfə azalır. B variantı. 35-də isə R-dir, üzərinə 1 gəlir, 2R kvadratı, 4R kvadratı 4 dəfə azalır. B variantı. Çünki G0-ın öz düsturu G-m bölək R kvadratıdır. Biz J A nöqtəsini tapsaq, yazırıq J-m bölək R üstə gəl H-ın kvadratı, yəni J-m bölək H-ın yerinə R qoyanda R üstə gəl R-in kvadratı, bu da verir J-m bölək 4R kvadratı. Əgər G0 J-m bölək R kvadratıdırsa, onda ifadə bizə verir G0 bölək 4. 36. Kütləsi və radiusu yerin kütləsindən və radiusundan 2 dəfə böyük olan planetdə çevrilmə təcrini hesablayın. Öncə yer üçün yazsaq, J bərabərdir. Bura yer yazıram. J, M yer bölünsün R yerin kvadratı. Bu da 10. Həmin planet üçün hesablasaq, J planet bərabərdir. J, M planet bölünsün R planetin kvadratı. J-ni saxlayıq yerində, qravitasiya sabitidir. M planet yerin kütləsindən 2 dəfə böyükdür. Yazırıq 2M yer. Radiusu da 2 dəfə böyükdürsə, yazırıq 4R yerin kvadratı. Çünki verilənləri belə yaza bilər. M planet bərabərdir 2M yer ya da R planet 2R yer. Hər ikisi verilir. Burada 2 ilə 4-ü ixtisar aparanda qalır. JM yer bölək 2R yerin kvadratı. Bu ifadəni yuxarıda qeyd eləmişəm. 10-a bərabərdir. Məxrəsdə bir dənə 2 var. Onu da 2-yə bölürük. Bərabərdir 5. B variantı. Eyni qaydada 37-yə baxırıq. 37-də deyir ki, kütləsi yerin kütləsindən 8 dəfə, radiusu 4 dəfə böyük olan planetin səthində çevrilmə təcili hesablayın. Öncə burada verilənləri qeyd edir. Kütləsi 8 dəfə böyük. M planet bərabərdir 8 M yer. Radiusu da 4 dəfə böyükdür. R planet bərabərdir 4 R yerə. O zaman planet üçün J-ni hesablasaq, J planet bərabərdir J M planet bölək R planetin kvadratı. Əvəzləmə aparsaq, J-ni saxlayırıq. M planetin yerinə yazırıq 8 M yer. R planetin 4R yer yazanda kvadratı verir 16R yerin kvadratı. 8 ilə 16-nı ixtisara aparanda alırıq J, M yer bölünsün 2R yerin kvadratı. Bu ifadə yenə bizə J-ni verir, yəni 10-u. 10-u da 2-yə böləndə bərabərdir 5. Planetin səthində səbirləşmə təcili 5-ə bərabərdir. 38. Kütləsi yerin kütləsindən 8 dəfə böyük olan planetin səthində sərbəst düşmə təcili yer səthindəkindən 2 dəfə böyükdürsə, planetin radiusu yerin radiusuna olan nisbətin hesablayın. Yerin kütləsindən 8 dəfə böyükdür. Yəni, M planet bərabərdir 8 M yer. Əlavə olaraq da J planet bərabərdir 2 J. Yerdəki qiymətindən 2 dəfə böyükdür. 2J-ni də bu şəkildə yaza bilərik. 2 böyük J vurulsun, M yer bölünsün R yerin kvadratı. Çünki J-M yer bölə R yerin kvadratı yerdəki sərbəşmə təcilinin ifadəsidir. Bu ifadədə yazırıq ki, J planetin yerinə yazırıq J, M planet bölünsün R planetin kvadratı bərabərdir. 2
JM yer bölünsün R yerin kvadratı. İfadəni sadələşdirmək üçün J-ləri hər iki tərəfdən aparıram. M planetin yerinə burada yazıram 8M yer bölünsün R planetin kvadratı bərabərdir. 2M yer bölünsün R yerin kvadratı. M yerləri də ixtisar apardıq. 2 ilə 8 aparanda buradan aldıq ki, 4 R yerin kvadratı bərabərdir R planetin kvadratına. Hər tərəfdən kök alsa, 2 R yer bərabərdir R planetin. Yəni, planetin radiusu yerin radiusundan 2 dəfə böyükdür. Bizdən istəyir ki, planetin radiusunun yerin radiusuna olan nisbətini tapaq. Yəni, R planet bölünsün R yer, bu da bərabərdir. 2 R yer, çünki burada artıq ifadəni almışıq, bölünsün R yer, nisbət də bizə verəcək 2. Yəni, C variantıdır. Fikir verilirsə, 38-də ilk olaraq verilənləri qeyd edirik. Yəni, planetin kütləsi yerin kütləsindən 8 dəfə böyükdür. Səbölüşmə təcili 2 dəfə böyük olduğuna görə yazdıq 2 JM yer bölək R yerin kvadratı. Sonra bu bərabərlikdən əvəzlədik. Planetdə J planet, JM planet R planetin kvadratı. Yer üçünsə olduğu kimi yazdıq. Ardınca M planetin yerini 8M yeri nəzərə aldıq və hesablamalar nəticəsində aldıq ki, planetin radiusu yerin radiusundan 2 dəfə böyükdür. Bu səbəbdən də nisbət bizə verir 2. 39. Səthində səbəşmə təcili 3.3 olan planetin radiusunu təyin edir. Öncə biz J-nin düsturunu yazsaq. J M bölək R kvadratıdır. J-ni saxlayırıq yerində. Kürə, ona görə kütlənin yerini yazırıq 3-də 4. Pi R kubu Rho bölünsün R kvadratı. R kubu ilə R kvadratı ixtisar edir. Nəticədə biz J üçün belə bir düstur alırıq. 3-də 4. Pi Rho J R. Düstur yadınızda qalmırsa, pirojdan kimi yadda saxlaya bilərsiniz. Amma çalışın. Bu şəkildə yadda qalsın sizlər. Pi, Rho, J, R. Bizdən düsturdan deməli sıxlığı, daha doğrusu planetin radiusunu təyin etmək istəyir. Düsturdan radiusu tapsaq, R bərabərdir. 3J bölünsün 4 Pi, Rho vurulsun böyük J. Verilənləri yerinə yazırıq. 3 vurulsun 3 onda 3, çünki J-nin qiymətini 3 onda 3 verib. 4 vuraq, 3 vuraq. Sıxlığı 2500. Və vurulsun, J-nin də qiymətin 6.6 vurulsun, 10 üstü mənfi 11. Öncə 3 ilə 3 ixtisar aparırıq. 4-ü 2500-ə vuranda verir 10.000, yəni 10 üstü 4. 3.3 ilə 6.6-nı aparanda 2 qalır. Məxrəcdə qalır 2 vuraq 10 üstü, 11-dən 4-ün çıxanda deməli qalır 10 üstü 7. Ya da 0.5 mənfi 7-dir. Burada 0.5 vuraq 10 üstü 7 yaza bilər. Bu da verir 5000, yəni 5 vuraq 10 üstü 6 ya da 5000 kilometr yevəndir. Əsas məsələ bu düsturun buradan alınmasıdır. Və sonra düsturdan R-in düsturunu çıxarırıq. 3J bölünsün, 4Pi, ρJ. 40-cı suala baxsaq, 40-da da planetin radiusu verilib, deməli, sıxlığın təyin edin, orta sıxlığın təyin edin deyir. Düstura görə ρ-nu tapsaq, ρ bərabərdir. 3J bölünsün, 4Pi, R vurulsun, böyük J-dir. Kəmiyyətləri yerinə yazanda burada J-nin qiymətini 6.7 verib, yəni 3 vuraq 6.7 bölünsün 4 vuraq 3 vuraq radius 5000 kilometr, bunu yazırıq 5 vuraq 10 üstü 6 metr vurulsun, böyük J-də verilib 6.7 vuraq 10 üstü mənfi 11. 6.7-ləri ixtisar aparırıq, 3 ilə 3 aparanda məxrəcdə qalır 1 bölək 5 dəfə 4-ün 20 vuraq 10 üstü 11-dən 6-sını çıxanda mənfi 5. Bu da verir 10 üstü 5 bölünsün 20.
Yəni 100 min bölünsün 20. Cavab olacaq 5000 kilogram bölünsün kub metr. Yer səthində səvişmə təcəllinin qiyməti 9.6-dır. 4 R hündürlükdə, üzr istəyirəm, 3 R hündürlükdə qiymətini hesablayın. Bilirik ki, 3 R olanda R plus H'ın kvadratı da faz alacaq. Yəni, R'i sağlayıq yerində 3 R kvadratı 4 R verir, kvadratı 16 R kvadratı. Ona görə JH'ı tapanda J0 bölü 16'dır. 9 onda 6'ını da 16'ya bölende düşür 0 onda 6. A variantı. Sonra 42. suala bakırıq. Yer səthinə səvişmə təcilinin qiyməti 10'dur. 9 er hündürlükdə onun qiymətini hesablayın. Yenə neçə dəfə azaldığını tapsaq, R üstə gəl H'ın kvadratı dəfə azalır. Yəni R üstə gəl 9 R'in kvadratı. Bu da verir 100 R kvadratı. Çünki 10 R kvadratı 100'dür. 100 dəfə azalacaq. JH'ı tapanda J0 bölü 100. Bu da 10 bölü 100 bərabərdir 0 onda 1. 9 R'in radiusu hündürlükdə J'nin qiyməti 0 onda 1 olur. Yəni 100 dəfə azalır. 43. Yer səthindən 4 R yer hündürlüyündə neçə dəfə azdır? Ağırlıq qüvvəsi neçə dəfə azdır? Yenə neçə dəfə az olduğunu tapanda 4'ün 4 R yer verir. Üzərinə bir gəlir 5. 5'in kvadratı 25. Deməli 25 dəfə az olacaq. 44'te isə 3 R verib. 3 R üstəgəl R'in kvadratı dəfədir. Yəni 16 R kvadratı. Buradan da görürük ki, yer səthindəki qiymətindən 16 dəfə azdır. 45. Artıq uyğunluqdur. A nöqtəsində J0 bölək 9'dur. 9 dəfə azalıbsa, deməli bu 2 R deməkdir. B nöqtəsində J0 bölək 16'dır. Bu da 3 R deməkdir. Çünki 3 R olanda üzərinə bir gəlir. 4 eləyir, kvadratı verir. 16. J0 bölək 25 isə 4 R deməkdir. Deməli, A nöqtəsi H1 yer səthindən, deməli, H1. 9 dəfə azaldığına görə yerin radiusunun 2 misli hündürlükdədir. Yəni 1-ə gedir A. Sonra 4 misli olan C-dir. H3 C-dir. B-də isə 3 mislidir. Bu isə Y variantıdır. 1-ə A, 2-Y, 3-ə C variantları. Eyni qaydada 16'ya bakırıq. A nöqtəsində 4 dəfə azalıb. Ona görə R hündürlüyüdür. Üzərinə 1 gəlir 2, kvadratı 4'dür. B-də 9 dəfə azalıb. 2 R-dir. C-də 16 dəfə azalıb. Bu da 3 R-dir. Ona görə A nöqtəsinə uyğundur. Yerin radiusuna bərabər hündürlük 1-ə D-dir. B-də 2 R-dir. 2 mislidir. Yəni B variantı. İkinci də. Üçüncü də 3 mislidir. C variantı. 1-ə D, 2-yə B, 3-ə C variantı. 1-də isə şaquli aşağı atılmış cismin hərəkəti, cisimlərin sərbəst düşməsinə aid testlərə baxırıq. İlk olaraq, sərbəst düşən cisim birinci 2 saniyə ərzində yer dəyişməsini hesablayın. Yer dəyişmənin düsturu S bərabərdir. JT kvadratı bölü 2-dir. Çünki başlanış sürəti 0-dır. O zaman 10 vura 2-nin kvadratı 4 bölünsün 2. Bu da verir 20 metr. C variantı. İkinci sual. Sərbəst düşən cismin düşməyə başlanan 3 saniyə sonra sürətini hesablayın. Sərbəst düşmədə sürət V bərabərdir JT düsturu ilə tapılır. 3 vuraq 10 bərabərdir 30. A variantıdır. 3-dən. Hansı düstur yalnız ağırlıq qüvvəsinin təsiri ilə şaquli istiqamətlər içində cismin sürətinin proyeksiyasını ifadə edir? Ümumiyyətlə, sürətin düsturunda kvadratik ola bilməz. Ona görə də düstur A bəndidir. Yəni V bərabərdir V0 üstəgəl AT-də
V beraber V0 üstü de JT yazırım. Yalnız ağırlık qüvvəsi olanda A beraber J olur. Yəni təcil sərbəstləşmə təcilinə bərabərdir. 4 də yalnız ağırlıq qüvvəsinin təsirə şaqlı sistemin tərkibindəki koordinatıdır. Koordinatı yazanda y bərabərdir y0. Şaqlı olduğuna görə y oxu kimi baxırıq. Üstə gəl v0 y t, üstə gəl j y t kvadratı bölünsün 2-dir. Yəni C variantıdır. Burada istiqamətə falan fikir vermirsiniz. Sadəcə modulların yazılır. Bildiyimiz AT kvadrat bölü 2'de A'nın yerine J yazılır. 5-ci sual. Cisimler sərbəst düşür. 2-ci cisim, 1-ci cisim hansı qüvvəyə təsir edir? Sərbəst düşmədə cisimler ayrı-ayrılıqda düşür. Və 2-ci cisim aşağıda olduğuna görə 1-ciyə heç bir qüvvə ilə təsir edə bilmir. Cavab B variantıdır, yəni 0'dır. 6-da cisimler sərbəst düşür. 1-ci cisim, 2-ci cisim hansı qüvvəyə təsir edir? Yenə qeyd edirəm, əgər cisimler sərbəst düşərsə, onlar bir-birinə təsir edə bilmir. Fərqi yoxdur, yuxarıda olsun və yaxud da ki, aşağıda olsun. Yetdi. V0 sürətlə şaqlı aşağı atılmış cisim yer səthindən təsirin ağırlıq qüvvəsinin istiqaməti. Ağırlıq qüvvəsi bütün hallarda istiqaməti aşağıya olur. Yəni istiqamət burada 1-dir. C variantı. Ağırlıq qüvvəsi cismin mərkəzinə tətbiq olunur və aşağı istiqamətdə yönəlir. 8-ci sual maraqlı sualdır. Düşən müxtəlif kürəli cisimlər hansı yerə daha geç çatar? Havanın müqaviməti nəzərə alınmır. Müqavimət nəzərə alınmadığına görə T-nin düsturun yazanda kök altında 2H bölü J-dir. Yəni düşmə müddəti yalnız hündürlükdən asılıdır. Hündürlüyü böyük olan və kök altı düz asılıdır. Daha hündürdən düşən daha geç çatacaq. Ona görə ən geç çatan 4-dür. Yəni birinci cisim 4 ilə işarə olunur. D variantıdır. Burada rəqəmlərin yerində dəyişik verir. Kilograma görə 1, 2, 3, 4 işarəlidir. Kütləsinin heç bir önəmi yoxdur. Ən geç çatan 4-dür, çünki daha uzun hündürdən düşür. 9-da sərbəst düşən cisimin 3 saniyə ərzində yer dəyişməsini hesablayın. Sərbəst düşmədə V0 0 olduğuna görə S bərabərdir. Jt kvadratı bölü 2, yəni 10 vuraq, 3-ün kvadratı 9 bölü 2, 92 bölündə 45 metr. V variantı. 10. Sərbəst düşən cismin ilk 5 saniyəcində yer dəyişməsini hesablayın. S bərabərdir. 10 vuraq, 5-ün kvadratı 25 bölü 2. Bu da verir 125 metr. Yenə Jt kvadratı bölü 2-ni hesabladım. 11. Sərbəst düşən cismin son sürətinin düşmə hündürlüyünə asılı qrafiki V bərabərdir JT-dir. T bərabərdir kök altında 2H bölü J-ni nəzərə alsaq. V bərabərdir kök altında 2JH. Çünki J-ni kvadratı içəriyə keçirəndə J-lər ixtisar gedir, 2JH qalır. Fikir verirsə, V düşmə hündürlüyündən kök altı düz asılıdır. D variantı. On iki, sərbət düşən cisimin düşmə müddətinin hündürlükdən asılı qrafiki T bərabərdir kök altında 2H bölü J-dir. Bu da düşmə hündürlüyünə kök altı düz asılıdır. Yəni B variantı. 13. Sərbəst düşən cisimin sürətinin zamanın asılı qrafiki hansıdır? V bərabərdir JT düsturuna görə zaman keçdikcə sürət artır. Yəni yeyinləşən hərcədir. D variantı. Sərbəst düşən cisimin yer dəyişməsinin zamanı asılıdır. H burada həm də yer dəyişmədir. Bu da JT kvadratı bölü 2-dir. Zamandan kvadratik asılıdır. Yəni A variantı. 15 maraqlı suallardan biridir. O nöqtəsindən sərbəst düşən cisim hərəkət trayektoriyası təsvir edilmişdir. 1-2 nöqtələrində sürət və təcilin modul arasında hansı münasibət doğrudur? Hər ikisi ağırlıq qüvvəsinin təsirli olduğuna görə təcillər eynidir. Yəni A1 bərabərdir A2, bu da bərabərdir J. Sərbəst düşən cisim yeyinləşən hərəkət etdiyinə görə yerə yaxınlaşdıqca sürəti artır. Ona görə V2 böyükdür V1-dən. Çünki V bərabərdir JT-dir. V2 böyükdür V1 və təcillər eynidir. B variantı.
16-cı suala baxsaq. Burada isə deməli yenə qüvvələr və impulsları deyir. Təcil və qüvvə eyni olduğuna görə F1 bərabərdir F2 yazırıq, çünki hər ikisində ağırlıq qüvvəsidir. Sürətlər eyni olur. Sürət isə V1 kiçikdir V2 olduğuna görə impuls P bərabərdir MV-dir. Ona görə P1 də kiçikdir P2-dən. Yəni yerə yaxın olanın impulsu sürəti daha böyükdür, qüvvələr isə eynidir. Yenə cavab B variantıdır. 17. 180 metr hündürlükdən sərbəst düşən cisim uçuş müddətini hesablayın. T bərabərdir. Kök altda 2H bölək J-yə görə 2 vurak 180 bölünsün 10'dur. İxtisar aparanda qalır kök altda 36. Bu da 6 saniyə. D variantı. 18. 125 metr hündürlükdən sərbəst düşən cisimin uçuş müddətini hesablayın. Yenə T-ni tapanda kök altda 2 vurak 125, yəni 2H bölü J-dir. 2-ni 125-ə vuranda 250, 10-a böləndə 25, kökdən çıxıb 5. Deməli, cismin uçuş müddəti 5 saniyədir. 19. Cisim 5 metr hündürlükdən sərbəst düşür, düşmə müddətini hesablayın. T bərabərdir kök altda 2H bölü J-yə görə 2 vurak 5 vuruz, bölünsün 10, bu da verir 1. Kök altda 1-dən də 1 çıxır. 1 saniyədir. 20. 45 metr hündürlükdən sərbəst düşən cisimin uçuş müddətini hesablayın. Eyni sualdır. 2H bölü J-dir. Kök altda 2 vurak 45 bölünsün 10. 90 bölək 10. Kök altda 9 verir. Bu da 3. Y variantı. 21. Sərbəst düşən cismin 8-ci saniyədə getdiyi yolun 2-ci saniyədə getdiyi yola nisbətini tapın. Bunu həll eləmək üçün öncə n-ci saniyədə yolun düsturunu yazırıq. Ln bərabərdir j bölü 2. 2n çıxılsın 1-dir. 8-ci saniyədə tapanda 8-ci saniyədə gedilən yol l bölək 2-dir. 2 vurak 8 çıxılsın 1-dir. 16-dan 1-in çıxanda 15 bu j-dir. L 8. 15 J bölü 2. J-lər olduğu kimi qalsın, onsuz da ixtisar edəcək. İkinci saniyə deyəndə L2-ni tapanda bu da J bölü 2. 2 vurak 2 çıxılsın 1-dir. Bu da verir 3 J bölü 2. 15 J bölü 2-ni 3 J bölü 2-yə böləndə nisbət bizə verəcək 5. Yəni 8 saniyə getdiyi yol 8-ci saniyədə getdiyi yol 2-ci saniyədə getdiyi yoldan 5 dəfə çoxdur. Sonra 22. 22 bölmənin maraqlı suallarından biridir. Sualın şərtini oxuruq. Adam sükunət alınan üfüqi istiqamətdə hansı sabit təcrübələr işlə başlamalıdır ki, özündən 1.5 metrin məsafədəki nöqtəyə 20 metr yüksəklikdən sərbəst düşən cisimlə eyni vaxtda çatsın. Hər iki hərəkət eyni anda başlayır. Burada bunu bir şəkil çəkib təsvir eləməyə çalışaq. Təsəvvür edin ki, burada bir adam dayanıb. Bu 1.5 metr məsafəyə çatmalıdır. S bərabərdir 1.5 metr. Eyni müddətdə də yuxarıdan 20 metr yuxarıda bir cisim düşür. Eyni anda çatmağı və sualın şərtinə verir ki, eyni müddətdə başlayıb. Ona görə ilk olaraq cisimin düşmə müddətini tapırıq. Kök altda 2H bölü J-yə görə 2 vurak 20 bölək 10, bu da verir bizə 2 saniyə. Cisimlə eyni vaxta çatdığına görə S bərabərdir AT kvadratı bölü 2-dən A-nı tapırıq. 2S bölünsün T kvadratı. Zaman olaraq 2 saniyəni götürürük. Zaman eynidir. Ona görə 2 vurak 1.5 bölünsün 2-nin kvadratı 4. 3 bölək 4, bu da 0.75. Deməli, cismin hərəkət təcili 0.75 olur. Y variantı. Yenə qeyd edirəm ki, burada sualın şərtinə fikir verir. Deyir ki, adam ora çatan anda cisimlə eyni vaxtda düşür. Adam burada məsafə bu. 1.5 metrdir. Adam 1.5 metr yol gedib üfüq istiqamətdə. Cisim isə 20 metr aşağı düşüb. Və ikisi də eyni anda çatır. Ona görə də cismin düşmə müddətini tapırıq. Sonra
AF kvadratı bölü 2'de T'ni yerine yazıp A'nı hesaplayalım. 23'de. Sərbəst düşən cismin 8-ci sayədə getdiyi yol, 2-ci sayədə getdiyi yoldan nə qədər çoxdur? Bunu ayrı-ayrıqda yazaraq L8 bərabərdir. J böl 2, 2 də 2 vur 8 çıxılsın. 1, yəni 15 J böl 2-dir. L2-ni tapanda bu da J böl 2, 2 vur 2 çıxılsın 1, bu da verir 3 J böl 2. Fərqin tapanda L8 çıxar L2, yəni 8-ci sayıda çıxar 2-ci sayıda yol. 15 J böl 2-dən çıxırır 3 J böl 2-ni. Burada qalır 12 J böl 2. 12 vurulsun 10 bölünsün 2. J-nin qiyməti 10-dur. 120 ilə 2-yə böləndə bərabərdir 60 metr. Ya da ayrı-ayrıqda hesablayıb bir-birindən çıxa bilərsiniz. 24-ə baxırıq. Cisim yerin radiusuna bərabər olan hündürlükdə yerə doğru hərəkət edir. Buna fikir verin. Yəni çox hündürlükdən düşür. Yerin radiusuna bərabər hündürlükdən. Bu cisim hərəkəti necə hərəkətdir? Yerə doğru hərəkət edirsə, ağırlıq qüvvəsi yerə çəkdiyinə görə yeyinləşir. Yəni yerdən uzaqlayan yavaşlayır, yerə yaxınlaşan isə yeyinləşir. Ona görə bu yavaşlayan hərəkətləri buradan silir. Və yerə doğru gəldikcə J-nin qiyməti artır. Biz bundan əvvəlki bölmənin testlərində gördük ki, R hündürlükdə üzərinə 1 gəlirdik. 2 kvadratı, yəni 4 dəfə azalır. Ona görə yerə doğru gəldikcə J-nin qiyməti artır. Olacaq artan təcillə. J artdığına görə artan təcillə. Yerə doğru gəldiyinə görə yeyinləşir. Sürət artır, yəni yeyinləşir. Oldu cavab artan təcillə yeyinləşir. 25. Yer səthi yaxınlığında cisim hər hansı hündürlükdən sərbəst düşmə müddəti T-dir. Yerin kütləsinə, kütləsi yerin kütləsinə bərabər radius, yerin radiusuna 2 dəfə böyük olan planetin səthində yaxınlığında eyni hündürlükdə cisim sərbəst düşmə müddətini təyin edir. T-nin düsturunu yazırıq, kök altında 2H bölək J-dir. Planet üçün J-ni tapanda J planet bərabərdir. J M yer bölünsün. Baxırıq ki, radius 2 dəfə böyükdür. 4 R yerin kvadratı. Bu da verir J bölək 4. Onda planet üçün T planeti tapanda yazırıq. Kök altında 2H bölək J bölünsün 4'dür. Yəni J 4 dəfə kiçikdir. Buradan da 4-də 1 məxrəcdədir qalxır. Bu ifadəni belə yaza bilərik. Kök altında 4 vurulsun 2H bölü J. 4'dən 2 çıxır. 2 vuran kök altında 2H bölü J. Yəni J 4 dəfə azaldığına görə düsturda J məxrəcdədir. T 2 dəfə artdı. Həmin planetdə cismin sərbəst düşmə müddəti 2T olacaq. 26-da isə kütləsi yerin kütləsinə bərabər radiusu 2 dəfə kiçikdir. Radius 2 dəfə kiçikdirsə, J-si 4 dəfə böyük olacaq. Çünki J planeti yazsa, J, M, yer, çünki kütlə eynidir, bölünsün 2 dəfə kiçik olan R bölünsün, R yer bölünsün 2-nin kvadratı. Buradan 4 yuxarı qalxır, olur J, M, yer bölək R yerin kvadratı. Fikir verirsə, buradan aldıq ki, J planet bərabərdir 4 J qiyməti. Və T-ni tapsaq, T bərabər kök altında 2H bölək J-dir, yer üçündür. T-ni planet üçün tapsaq, kök altında 2H bölək 4 J-dir. 4-də 1-dən də 2-də 1 çıxır, qalır kök altında 2H bölək J. Yəni, J 4 dəfə artdığına görə müddət 2 dəfə azaldı. Oldu T bölək 2. 27. Yer səthinə sərbəst düşmə təcilinin qiyməti 10-dur. Yerin səthindən 4 R hündürlükdə onun qiymətini hesablayın. 4 R olanda üzərinə 1 gəldi. 5. 5-in kvadratı 25. 25 dəfə azalmalıdır. Ona görə JH-ı tapanda JH bərabərdir. 10 bölünsün R plus H-ın kvadratıdır. Yəni 10 bölək 25. Bu da bərabərdir 0, 10-da 4. D variantı. 28. Cisim 45 metr hündürlükdən neçə saniyədə sərbəst düşər? Bu sualəsini həll eləmişdik. T bərabərdir 2H bölü J-yə görə.
2 vurak 45 bölü 10. Burada 90 bölü 10 alınır. Bu da kök altta 9, 3 saniye. 29. Cisim 80 metrelikten neçə saniye serbest düşer? Yine T beraberdir. Kök altta 2 vurak 80 bölü 10'dur. 16 kalır. Bu da beraberdir. 4 saniye. İndi isə deməli şaqıl yuxarı atılmış cismin hərəkətinə ait testlere baxacağız. Birinci sualda şaqıl yuxarı atılmış cismin yer dəyişməsinin zaman hansı qrafiki B variantıdır. Cisim öncə yavaşlayan hərəkət edir, maksimal hündürlükdə dayanır, sonra isə yeyinləşən düşür. İki də şaqıl yuxarı atılmış cismin sürətin modulunun, sürətin modulu dediyinə görə mənfi qiymət ala bilməz. Öncə yavaşlayır, sürət azalır, düşür, tek axmada olur 0, sonra yenidən artır. C variantıdır. 3-də şaqıl yuxarı atılmış cismin başlanğıc sürətinin 2 dəfə artdıqda uçuş müddəti necə dəyişər? T uçuş bərabərdir 2V0 bölü J'dir. Yəni başlanğıc sürətdən düz asılıdır. Başlanğıc sürəti 2 dəfə artdıqda 2 dəfə artar. 4. V0 sürətlə şaqıl yuxarı atılmış cismin yer səthinə təsirin ağırlıq qüvvəsinin istiqaməti. Ağırlıq qüvvəsi həmişə aşağıya doğru olur. Ona görə cavab D variantıdır. Yəni yerə doğru olur. Ağırlıq qüvvəsi yerin təsir elədiyi qüvvədir. 5. 30 metr bölək saniyə başlanan sürətlə şaqıl yuxarı atılmış cisim atıldıqdan 1 saniyə sonra sürətini hesablayın. V bərabərdir V0 çıxaq JT düsturuna görə 30 çıxaq 10. Bu da bərabərdir 20. Onu tapmaq üçün J vuraq 1. D variantıdır. 6-cı sualda cisim 40 metr bölək saniye sürətlə şaqıl yuxarı atılmışdır. Atıldıqdan 3 saniye sonra sürətini hesablayın. V bərabərdir V0 çıxaq JT-dən 40 çıxaq 3 vuraq 10. 40-dan da 30-un çıxanda qalır 10 metr bölək saniye. D variantı. 7-ci sual cisim 30 metr bölək saniye sürətlə şaqıl yuxarı atılmışdır. İlk 3 saniye ərzində onun yer dəyişməsin. Deməli, hesablayın. 3 saniyədə yer dəyişməsini tapanda buradan yazırıq S bərabərdir. V0 T çıxılsın JT kvadratı bölü 2. Bu da bərabərdir. 30 vuraq 3 çıxılsın. 10 vuraq 9 bölünsün 2. 33-ə vuranda verir 90. 90-dan çıxırıq 45-in. Cavab olur 45 metr. Əslində, H maksimalla da tapa bilərdiniz. Çünki qalxma müddəti 3 saniyədir. Yer dəyişimi ilə H maksimala bərabərdir. 8-ci sualda. Cisim 40 metr bölək saniyə sürətlə şaqıl yuxarı atılmışdır. İlk 2 saniyə ərzində onun yer dəyişməsini hesablayın. S bərabərdir. V0 T çıxılsın. JT kvadratı bölü 2-dir. Yəni 40 vuraq 2 çıxılsın. 10 vuraq 2-nin kvadratı 4 bölünsün 2. 42-yə vuranda 80 çıxılsın 20. Bu da bərabərdir 60 metr. B variantı. 9-cu sualda cisim 40 metr bölək saniyə sürətlə şaqıl yuxarı atılmışdır. Onun maksimal qalxma hündürlüyünü hesablayın. H maksimum düsturu V0-ın kvadratı bölünsün 2J-dir. Yəni 40-ın kvadratı bölünsün 2 vuraq 10. Bu da 1600 bölünsün 20. 80 metr. 10. Şaqıl yuxarı atılmış cismin maksimal qalxma hündürlüyü 45 metrdir. Cismin başlanğıc sürətini hesablayın. H max bərabərdir V0-ın kvadratı bölü 2J-dən. V0 bərabərdir kök altda 2J H max-a. Bu da bərabərdir 2 vuraq 10 vurulsun, H max da 45'dir. 45'i 2'ye vuranda 90, 90'a vuranda kök altta 900, bu da bərabərdir 30. 11. Yer səthindən şaqıl olaraq yuxarı atılmış cismin koordinatın zaman alası qraf vermişdir. Cismin maksimal qalxma hündürlüyünü hesablayın. Fikir versə burada T qalxma bərabərdir 2'dir. T qalxma 2'dirsə, buradan T qalxma bərabərdir V0 bölü J'dən. V0 bərabərdir J T qalxma. 2 vuraq 10 bərabərdir 20.
Başlanğıc sürət 20-dirsə, h max bərabərdir v0-ın kvadratı bölə 2c. Yəni 20-nin kvadratı 400 bölünsün 20 bərabərdir 20 metr. Və yaxud sadəcə bu tip olanda h max bərabərdir jt kvadratı bölü 2 ilə hesablaya bilərsiniz. Amma t-ni t qalxma olaraq götürün. Çünki h maxa uyğun olan qalxma müddətidir. Yəni 2 saniyə. On ikinci sual. Yer səthindən şaqıl yuxarı atılmış cismin sürətinin modulunun zamanla nasıl qrafiği verilmişdir? Cismin başlanğıc sürətini hesablayın. Fikir versiyonu T qalxma 2 saniyədir. Yəni V0 bərabərdir J T qalxma. Buradan da 10 vurulsun 2 bərabərdir 20. Bu düstur hardan alınır? V bərabərdir V0 çıxaq J T-dir. J T qalxma yazanda 0 verir. Çünki qalxma müddətində dayanır. Və buradan alırıq V0 bərabərdir. J vurulsun, T qalxma. Cavab oldu 20 metr bölək saniyə. 13. Cisim 35 metr bölək saniyə başlanan sürətlə şaqıl yuxarı atılmışdır. 30 metr hündürlükdə cismin sürətini hesablayın. H bərabərdir 30-dur. Biz H-ın düsturun, yəni yer dəyişmənin düsturun yazsaq, V0-ın kvadratı çıxaq V kvadratı bölünsün 2 J-dir. Buradan V-ni tapanda V bərabərdir. Kök altda V0-ın kvadratı çıxılsın 2JH. Kəmiyyətləri yerinə yazanda 35-in kvadratı eləyir 1225. Çıxılsın 2 vuraq, 10 vuraq, 30. 1225-dən çıxırıb 600-ün. Qalır kök altda 625, bu da bərabərdir 25. Deməli, cisim 30 metr hündürlükdə sürəti 25-dir. Bu düstur yer dəyişmənin düsturudur. Əgər iki sürət verərsə və yaxud sürətlərdən birini verib digərini soruşarsa, bu düsturla hesablayın. 14. Cisim 40 metr bölə saniyə sürətlə şaqıl yuxarı atılmışdır. Hansı hündürlükdə cismin sürəti 30 olur? H-ı tapanda H bərabərdir. V0-ın kvadratı çıxaq V kvadratı bölə 2C. Yəni 40-ın kvadratı 1600, çıxılsın 30-ın kvadratı 900, bölünsün 2J 20. 1600-dən 900-ün çıxanda qalır 700 bölü 20, bərabərdir 35 metr. A variantıdır. Sonra Şaqılı aşağı atılmış M kütləli cismin hərəkəti üçün Newton 2-ci qanun riyazi ifadəsi hansıdır? Cisim şaqılı aşağı atılıb. Aşağı atılıb, yəni V0-ı aşağıdır. Ağırlıq qüvvəsinin istiqamətini qeyd edəsək, MJ aşağıya doğrudur. Müqavimət qüvvəsi isə həmişə hərəkətin əksinə olur və ona görə də burada V0 aşağı olduğuna görə F müqavimət olacaq yuxarı. Newton 2-ci qanunu yazsaq, yazırıq MA bərabərdir. MJ çıxılsın F müqavimət. MJ çıxılsın F müqavimət bərabərdir MA-ya. Bu da D variantıdır. Cisim aşağı düşdüyünə görə ağırlıq qüvvəsi müqavimət qüvvəsindən böyük olur. Ona görə də MJ çıxaq F müqavimət götürürük. 16-da isə şaqılı yuxarı atılmış cisimdir. V0 yuxarıdır. Ağırlıq qüvvəsinin istiqamətini qeyd edirik. Ağırlıq qüvvəsi həmişə aşağıdır. Cisim yuxarıda getsə və yaxud aşağıda düşsə, müqavimət isə V0-ın əksinə olur. Fikir verilsə, yuxarıda, yəni 15-də aşağı düşdüyünə görə müqavimət yuxarı oldu. Burada yuxarı qalxdığına görə müqavimət olur aşağı. Qüvvələr də eyni istiqamətdə olanda toplanır. Ona görə yazırıq MA bərabərdir, yəni əvəzləyici F müqavimət üstə gəl MJ. B variantıdır. Burada əsas məsələ odur ki, ağırlıq həmiş aşağıdır. Amma cisim yuxarı qalxanda müqavimət aşağı, aşağı düşəndə isə yuxarıdır. Müqavimət qüvvəsi hərəkətin əksinə olur. 17. Şaqıl yuxarı atılmış cismin uçuş müddətinin başlanğıc sürətindən asılı qalır ki, T uçuş bərabərdir 2 V0 bölək J-dir. Yəni başlanğıc sürətdən düz asılıdır. Y variantıdır. 18-ci sual.
Şüalgılı xarakter cisim maksimal qalxma endirinin başlanan sürətdən asılıdır. Düz durun yazsa, H max bərabərdir. V sıfırın kvadratı bölü 2J'dir. Başlanan sürətdən kvadratik asılıdır. Y variantı. 19. Şüalgılı xarakter cisim başlanan sürətdən 3 dəfə azaldıqda, uçuş müddəti də 3 dəfə azalar. Düz asılıdır. 20. Şagılı yuxarı atılmış için başlanan sürətini 3 dəfə artırdıqda uçuş müddəti bu dəfə də 3 dəfə artar. Y variantı. Çünki düz mütənasibdir. Yəni T uçuş bərabərdir 2 V0 bölünsün J'dir. 21. Cisim 40 metr bölə saniyə sürətlə şagılı yuxarı atılmışdır. Atıldıqdan 3 saniyə sonra cisim hansı hündürlükdə olar? Bu aslında cismin olduğu hündürlüğü onun öyle yer değişmesidir. Yani S beraber de H götürürük. Yazırıq V0 T çıxılsın. JT kvadratı bölü 2. 40 vurulsun 3. Çünkü 3 saniye sonra deyir. Çıxılsın. 10 vuraq 3'ün kvadratı 9 bölü 2. 120. Çıxılsın. 45. Bu da beraberdir 75 metre. D variantı. Cismin olduğu hündürlük şagıl yuxarı atılmadı ilə yer dəyişməsinə bərabərdir. 22. Cisim 30 metr bölü saniyə sürətlə şagıl yuxarı, başlanan sürətlə şagıl yuxarı atılmışdır. Atıldıqdan 2 saniyə sonra cisim hansı hündürlükdə olar? H bərabərdir. V0 T çıxılsın. JT kvadratı bölü 2. Yəni 30 vuraq 2 çıxılsın. 10 vuraq 4 bölünsün 2. 60 çıxaq. 42 bölende 20, bu da beraberdir 40 metr. Yani atıldıktan 2 saniye sonra cisim 40 metr hündürlükte olar. 23. Şagılı xaratılmış cisim 8 saniyeden sonra yere düşerse maksimal kalkma hündürlüğü hesaplayın. Yere düşer dediğine göre T uçuş beraberdir 8'dir. T uçuş 8 olanda T qalxma beraberdir. T uçuş bölü 2 bu da beraberdir 4. Buradan H max beraberdir. J T qalxmanın kvadratı bölü 2. Yani 10 vuraq 4'ün kvadratı 16 bölü 2. Bu da beraberdir 80 metr. B variantı. Və yaxud da ki T qalxmanın 4 olduğunu biliriksə buradan T qalxma bərabərdir V0 bölü J'dən V0 bərabərdir 40'dır. Başlanan sürət 40 olanda 40'ın kvadratı verir 1600. 1600'ü də 20'ye böləndə verir 80 metr. 24. Şagılı xaratılmış cisim 12 saniyə sonra yerə çatır. Yəni T uçuş 12'dirsə T qalxma bərabərdir 6'dır. Və H maksı tapsaq. JT qalxmanın kvadratı bölü 2. 10 vuraq 36 bölü 2. Bu da 180 metr. Yox, əgər bu üsulma etmək istəmirsə, T qalxma 6'dırsa V0 bərabərdir JT qalxma, yəni 60. H maksı da tapanda V0'ın kvadratı bölü 2J. 60'ın kvadratı edir 3600 bölünsün 20. Cavab 180. Hansı üsulla etmək daha rahatsa edə bilərsiniz. 25. Şagılı yuxarı atılmış cisim maksimal qalxma hündürlüyü 45 metrdir. Uçuş müddətini hesablayın. Maksimal qalxma hündürlüyü 45 metrdirsə buradan V0-ı tapa bilərik. V0 bərabərdir. Kök altında 2J H maksdır. Çünki H maksın düsturu V0-ın kvadratı bölü 2J'dir. Buradan hesaplasaq 2 vuraq 45 vuraq 10 bu da bərabərdir 30. Başlanan sürət 30'dur. T uçuşu sol tərəfdə yazıram. 2 V0 bölü J 2 vuraq 30 bölü 10 bu da bərabərdir 6 saniyə. Y variantıdır. 26-cı sual. Şagılı olaraq yuxarı atılmış cismin cisim birinci saniye müddətində 25 metr məsafə qət etmişdir. Cisimin maksimal hündürlüyə qalxma müddətini təyin edin. Burada
Başlanğıc sürəti öncə tapa bilərik. 1 saniyədə yer dəyişməsi ilə V0 tez çıxılsın JT kvadratı bölü 2-dir. Yəni T-nin yerinə 1 qoysa V0 çıxılsın 10 vuraq 1 bölək 2 bərabərdir 25-ə. Buradan alırıq V0 bərabərdir 30. Çünki 10-u 2-yə böləndə 5 qalır. Keçirik bu tərəfə 30 verir. Bizdən istəyir maksimal hündürə qalxma müddəti. T qalxma bərabərdir V0 bölək J-dir. 30 bölək 10 bərabərdir 3. Y variantıdır. Yəni ilk saniyədə 25 metr yol getdiyinə görə yer dəyişmədə T-nin yerinə 1 yazdıq. Buradan V0-ı tapdıq ki, V0 30-dur. T qalxmanı da tapanda V0 bölək J. 30-u da bölürük 10-a, bərabərdir 3. 27. 200 metr hündürlükdən 30 metr başlanğıc sürətlə şaqılı yuxarı atılmış cisim nə qədər vaxtdan sonra yerə düşər? Öncə biz bunun şəklini təsəvvür eləməyə çalışaq. Mən 27-ni burada kənarda çəkirəm. Bu yer səthidir. Bu 200 metr hündürlükdür. Buradan cisim 30 metr saniyə sürətlə yuxarı atır. Öncə cisim qalxıb atıldığı hündürlüyə gəlmə müddətini tapmalıyıq. Və yaxud da ki, qalxma müddətini tapsaq, T qalxma bərabərdir. V0 bölək J ilə 30 bölək 10 bərabərdir 3. Və H maksı tapanda V0-ın kvadratı bölək 2J, bu da bərabərdir. 900 bölünsün 20, 45. Deməli, cisim 45 metrdə qalxdı. 200-dən atılmışdı. Əlavə olaraq da 45 qalxanda ümumi hündürlüyü olur 245 metr. Və bu hündürlüyə 3 saniyə çatır. Bura T qalxma yazmışam. O zaman 245-dən sərbəst düşəndə bura T 2 yazıram ya da T düşmə yazıram. Kök altda 2H bölgəyə görə kök altda 2 vuraq 245 bölünsün 10. 245-i 2-yə vuranda verir 490 bölünsün 10. Bu da bərabərdir 7. Bu deyir yerə neçə saniyə çatar? Yəni uçuş müddəti. T uçuşu tapanda T qalxma üstə gəl T düşmə. Bu da bərabərdir 3 üstə gəl 7. Bu da verir 10 saniyə. Yəni cisim öncə 3 saniyə yuxarı qalxdı. H maksimal 45 metr hündürlüyə. 200-dən atıldığına görə 245-dən də sərbəst düşdü. Düşmə müddəti də 7 saniyədir. Ümumi uçuş müddətini tapanda verir 10 saniyə. Bu bölmənin ən yaxşı suallarından biridir. 27. A variantıdır. 28-ci sualda cisim yer səthindən birinci kosmik sürətlə şaqılı yuxarı atılmışdır. Maksimal qalxma hündürlüyünə qədər bu cisimin hərəkəti necə hərəkətdir? Burada birinci kosmik sürətlə atılıbsa bu yerdən uzaqlaşacaq. Yerdən uzaqlaşdığına görə bu yavaş yan hərəkət edir, amma uzaqlaşdıqca təcil azalır. Çünki JH, JM bölək R üstə gəl H-ın kvadratıdır. Ona görə də azalan təcillə yavaşlayan, yəni A variantı. Yenə qeyd edirəm, yerdən uzaqlaşdığına görə yavaşlayır və hündürlük artdığına görə J azalır. Ona görə olur azalan təcillə yavaşlayan. 29. İpə bağlamış cisim şaqil müstəvidə çevrəcə bərabər sürətləri etdirərək A nöqtəsində ip qırırlar. Cisim maksimal hündürlüyə qalxır. Tezliyi 2 dəfə azaltdıqda maksimal qalxma hündürlüyü. O hansı maksimal qalxma hündürlüyünə qalxar? Öncə H maksın düsturun yazsa V0-ın kvadratı bölək 2J. Yəni başlanğıc sürətdə kvadrat yazsadır. Çevrə üz hərəkətdə sürətin düsturunu yazsaq V bərabərdir 2πRN-dir. Qırılan andakı başlanğıc sürət elə çevrə üzrə xətti sürətə bərabərdir. Ona görə də baxsaq buradan H maksın düsturuna V0-ın yerinə 2πRN yazsaq 4π kvadratı N kvadratı R kvadratı bölünsün 2J-dir. Fikir versin H maks tezlikdən kvadratik asılıdır. Tezliyi 2 dəfə azaldanda H 4 dəfə azalar. Olacaq A variantı. 30-da isə tezliyi 2 dəfə artıranda
4 dəfə artar, olacaq 4H C variantı. Yenə qeyd edəm, burada V0-ın yerinə 2 pi Rn yazırsınız. H maksın normal düsturu ilə gedirik. V0-ın kvadratı bölə 2C. 31-də cisim 20 metr bölə saniyə sürətlə şaqıl yuxarı atılmışdır. Neçə saniyə sonra cisim 20 metr hündürlükdə olacaq. Bu, əslində qalsa 20 metr bunun H maksimal qalxma hündürlüyüdür. Ya da yer dəyişmənin düsturuna yazsaq, 20 vurulsun T. Çıxılsın jt kvadratı bölü 2. Yəni 10 vuraq t kvadratı bölü 2 bərabərdir 20-dir. Buradan da kvadrat tənliyə gətirsək 20t çıxılsın 5t kvadratı bərabərdir 20-yə. Yəni alırıq ki 5t kvadratı çıxılsın 20t üstə gəl 20 bərabərdir 0. Buradan 5'e bölsək alınır. T kvadratı çıxılsın. 4T üstə gəl 4 bərabərdir 0'a. Bu da T üstəydi. T çıxılsın 2'nin kvadratıdır. Bərabərdir 0'dırsa T bərabərdir 2'dir. Yəni 2 saniyə sonra 20 metr hündürlükdə olacaq. Əslində qalsa bunu birbaşa belə də hesabla bilərik. H max ilə 20-dir. H max-a da T qalxma müddətində çatır. Ona görə yazırıq ki, J T qalxma kvadratı bölü 2 bərabərdir 20-yə. Buradan T qalxma bərabərdir. Kvadratı daha doğrusu. 2 vuraq 20 bölək 10, 4-dür. T qalxmanı da tapırıq 2. 32 sualda cisim 30 metr bölə saniyə sürətlə şaqıl yuxarı atılmışdır. Neçə saniyə sonra 45 metr hündürlükdə olar. Yenə V0T, yəni 30T çıxılsın. 10 vuraq T kvadratı bölü 2 bərabərdir 45. Buradan alırıq ki 5T kvadratı çıxılsın. 30T üstə gəl 45 bərabərdir 0. Burada tənliyi, kvadrat tənliyi 5'e bölsək, bütün hədləri T kvadratı çıxaq 6T, üstə gəl 9, bərabərdir 0. Bu da T çıxılsın 3'ün kvadratıdır, bərabərdir 0'a. Buradan da T bərabərdir 3, B variantıdır. Və yaxud da diskriminantla da həll edə bilərsiniz. 33. Şaqıl yuxarı atılmış cisimin qalxma deməli, şaqıl yuxarı atılmış cisimin qalxma müddəti 2 saniyə olmuşdur. Cisim 1-ci saniyə müddətində hansı hündürlüyə qalxmışdır? Qalxma müddəti 2 saniyə olmuşdursa, biz V0-ı tapsaq. V0 bərabərdir JT qalxma. Bu da bərabərdir 10 vuraq 2, 20. Başlanan sürət 20-dir. Cisim 1-ci saniyədə hansı hündürlüyə qalxmışdır? Yer dəyişməsini tapırıq. V0T çıxılsın JT kvadratı bölü 2. Yəni 20 vuraq 1 çıxılsın, 10 vuraq 1 bölü 2. 20-dən də 5-in çıxanda bərabərdir 15 metr. B variantı. 33-də fikir verdinizsə, ilk olaraq T qalxmaya görə başlanan sürət hesabladı. Başlanan sürət oldu 20. Sonra isə yer dəyişmənin düsturu. Çünki yer dəyişmə həm də yerdən olan hündürlükdür. V0T çıxılsın JT kvadratı bölü 2. Kəmiyyətləri yerinə yazanda bizə verdi 15 metr. İndi isə yerin süni peyçin suallarına baxırıq. 1. Radiusi R, kütləsi M olan planetin səthi yaxında birinci kosmik sürət hansı fəllə tapılır? Bu kök altda Jm bölək R-dir. Çünki V birinci bərabərdir kök altda Jr. J bərabərdir Jm bölək R kvadratı nəzərə alsaq, R-lərdən biri ixtisar gedir, qalır Jm bölək R. A variantı. 2-də yerin süni peyçinin yer səthindən h hündürlükdə sürəti, yer səthindən h hündürlükdə olanda isə jh-ı düstura nəzərə alırıq, olur jm bölək r plus h. Ha, üzr istəyirəm, j də kökün içərisində olmalıdır. Ona görə jm bölək r plus h, yəni y variantıdır. Üçüncü sual, yer səthi yaxınlığında birinci kosmik sürəti 8-dir, yer səthindən 2 r hündürlükdə onun qiymətini hesablayın. V birincini H hündürlüyündə tapanda yazırıq J
kök altta jm böyle r plus h. Bu da 2 r'i nəzərə alsaq jm böyle 3 r. Birinci kosinus sürətin öz düsturu kök altta jm böyle r. Bu bizə 8 verirsə onda yazırıq 8 böyle kök altta 3. Yəni bunu 8 ilə əvəzləyirik kök olaraq. Qalır 8 bölək kök altta 3. A variantı. Dördüncü sual. Yer səthinə hansı lüldə birinci kosinus sürət 4 km bölək saat olar. Normal qiymət 8-dir. Fikir versə 2 dəfə azalır. 2 dəfə azaldığına görə VH-ı yazırıq. J kök altta. J M bölək R plus H. Bu bərabərdir. J M bölək 4 R. 2 dəfə azaldığını hardan görürük? Çünki normalda qiyməti 8-dir, amma bizə verilən qiymət 4-dir. Hər tərəfi kvadrata yüksəltsək, jm-ləri öz arasında ixtisar aparsaq, alırıq ki, R üstə gəl H bərabər 4 R-ə, buradan da H bərabərdir 3 R. R verilib 6400. 6400-ü də 3-ə vuranda 192, 19200 kilometr. Yəni C variantı. Beşinci suala baxsaq. Süni 5 yer ətrafında dairə orbit boyunca hərəkət edir. P2-m başqa orbitə keçirdikdə mərkəzə qaçma təcili azalarsa, sürəti və yer ətrafında fırlanma periodu necə dəyişər? Burada deməli süni 5 yer ətrafında dairə orbitdə hərəkət edir. 5 başqa orbitə keçirdikdə mərkəzə qaçma təcili azalarsa. Mərkəzə qaçma təcili azalır. A bərabərdir V kvadratı bölək R-dir. V bərabərdir kök altta AR. Təcil azalırsa deməli sürət azalır. Çünki sürət təcildən kök altı düz asılıdır. Sürət azalırsa periodun düsturunu yazsaq T bərabərdir 2 pi R bölünsün V-dir. Bu düsturdan da görürük ki, sürət azalanda period artar. Ona görə doğru cavab, sürət azalar, period artar. B variantıdır. Sonra 6-cı suala baxırıq. Süni peç yer ətrafında orbit boyunca hərək edir. Peç başqa orbitə keçsə, mərkəzə qaçma təcili artır. Sürət və period necə dəyişir? Təcil yenə A bərabərdir, V kvadrat belə yerdir, V bərabərdir, kök altta AR. Buradan təcil artırsa, deməli V artır. Çünki sürət təcildən düz asılıdır. Periodsa 2 pi R bölünsün V-dir. Periodsa azalar. Sürət artdığına görə period azalır. Deməli, sürət artar, period azalar. Cavab C variantıdır. 7-ci sual. Marsın radiusu 3400 km, sıxlığı 4/13-3-dür. Marsın səthinə birinci kosinus sürəti hesablayın. Birinci kosinus sürətini düsturun yazsaq, V bərabərdir. Kök altta Jm bölək R-dir. Kürə üçün M bərabərdir 3/4. Pierre kubu Rho-nu nəzərə alsaq, yəni düsturda J qalır yerində. M-in yerini yazırıq 3/4. Pierre kubu Rho bölünsün R. R-lərdən biri ixtisar gedir. Burada qalır 4 R kvadratı. Kökdən çıxır 2 R. Kök altta qalır 3 məxrəcdədir. J vurulsun, pi vurulsun, rho. Gətirib kəmiyyətləri yerinə yazsaq, 2 vurulsun, radiusu verilib 3400 km. Yəni bunu yazırıq 34 vuraq 10 üstü, 2 0 buradan, 3 də buradan 10 üstü 5. Kök altda J. Altdan %25 vuraq 10 üstü mənfi 11 vurulsun. 3 vurulsun. Sıxlıq 4 vuraq 10 üstü 3. Bölünsün 3. 3 dər ixtisar gedir. Deməli, 4-ü vursaq altdan %25-ə bu verir 25. Bu kökün qarşısındakı hissəni saxlayaq.
Bərabərdir. 2-ni 34-ə vuranda verir 68 vura 10 üstü 5 vurulsun. Kök altda 3 ilə 3 apardıq. Alt təmizdə 25-i 4-ə vuranda bu verir 25 vurulsun 10 üstü 11-dən 3-ün çıxanda qalır mənfi 8. Bu da bərabərdir 68 vurulsun 10 üstü 5 vurulsun 5 vuraq 10 üstü mənfi 4. Bunlar 10 üstlər getdi. Burada 10 qaldı. 68-i 5-ə vuranda 340 eləyir. Bir dənə də 0 burada var. Bu verir 3400. Cavabı da bizdən istəyir kilometr bölək saniyə ilə, yəni 3400 metr bölək saniyədir. Bunu da yazırıq 3.4 kilometr bölək saniyə. 3.4. 8-ci sualda isə Marsın radiusunu kilometr hesablayın. V-nin düsturunu yuxarıda almışıq. 2 R vurulsun. Kök altda J vuraq. Pi ro bölünsün 3-dür. Bu düsturdan R-i tapsaq. R bərabərdir. Deməli, V bölünsün. 2 vuraq. Kök altda J pi ro bölünsün 3. Kəmiyyətləri yerinə yazıb hesablasaq. V 3.4 kilometr bölək saniyədir. Yəni 3.4 vuraq 10 üstü 3. 2-ni saxlayırıq yerində. Kök altda J-nin yerinə alt təmizdə 25 vurulsun 10 üstü mənfi 11. Pi 3-dür. Rho da 4 vuraq 10 üstü 3. Hər biri kök altdadır. Bölünsün 3. 3-lər ixtisar edir. Yenə altta %25-i 4-ə vuranda 25. 25-dən də 5 çıxır. Kəsirin sürətin olduğu kimi yazırıq. 10 üstü 3. Məxrəcdə 2 vuraq, 5 vuraq, 10 üstü mənfi 4. İki dəfə 5-im 10 eləyir. 3.4-ü buradakı 10-la 1-in aparsaq qalır 10 üstü mənfi 3. Yuxarı çıxır. 3.4 vurulsun 10 üstü 6 metr. Bu da bərabərdir 3400 kilometr. Son sualın cavabı oldu 3400 kilometr. Beləliklə, ağırlıq qüvvəsi və ümumdünya cazibə qanununa aid testlərin hər birini izah elədim. Həlli uzun olan sualları ayrılıqda həll eləməyə çalışmışam. Yenə də anlaşılmayan və yaxud sizə qaranlıq qalan nəsə olarsa, əlaqə saxlamağı unutmayın. Çalışaram ki, növbəti videolarda o testləri yenidən izah edəm. Sağ olun, növbəti videolarda görüşənə qədər.